Konferansın keçirilməsində məqsəd turizm sektorunun inkişaf perspektivləri və İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondu tərəfindən turizmin inkişafına ayrılan güzəşli kreditlərdən istifadənin səmərəliliyinin artırılması barədə müzakirələrin aparılmasıdır. Konferansda İqtisadiyyat, Vergilər, Səhiyyə, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliklərinin, Dövlət Turizm Agentliyinin, Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin, Dövlət Gömrük Komitəsinin, Qida Təhlükəsizliyi Agentliyinin, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin, Dövlət Sərhəd Xidmətinin, Dövlət Reklam Agentliyinin, İqtisadiyyat Nazirliyinin tabeliyində Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin, Azərqaz İstehsalat Birliyinin, Milli Turizm Təbliğat Bürosunun, Azərbaycan Hotel Assosiasiyasının, biznes subyektlərinin və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak edib. Tədbirdə İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov dövlət başçısının rəhbərliyi ilə İqtisadiyyatın şaxələndirilməsi istiqamətində həyata keçirilən tədbirlər barədə məlumat verib. Nazir müavini digər sahələrə olduğu kimi turizm sahəsinə dövlət qayğısını vurğulayaraq bu sahənin inkişafı üçün geniş imkanları, əlverişli turizm infrastrukturunun yaradıldığını, beynəlxalq standartlara cavab verən otellərin, müalicə sağlamlıq komplekslərinin, istirahət zonalarının istifadəyə verildiyini, ölkəyə daha çox turistin cəlb olunması və milli turizm kompleksinin rəqabətə davamlılığının yüksəldilməsi üçün layihələrin reallaşdırıldığını diqqətə çatdırıb. Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev turizm sahəsində mövcud vəziyyət və qarşıda duran hədəflər barədə məlumat verib. Son illər ölkənin turizm sektorunda inkişaf meyillərini və ölkəmizdə təşkil edilən beynəlxalq tədbirlərin ölkəyə turist axınını sürətləndirdiyini diqqətə çatdırıb. İqtisadiyyat Nazirliyinin tabeliyində Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin idarə heyətinin sədri Faiq Abbasov qurumun fəaliyyəti barədə məlumat verərək sahibkarlara göstərilən müxtəlif dəstək mexanizmlərini, o cümlədən ölkə regionları üzrə kiçik və orta biznes dostu şəbəkəsinin genişləndirilməsi və kiçik və orta biznes evinin yaradılması istiqamətində tədbirlərin davam etdirildiyini vurğulayıb. Konferans çərçivəsində turizmin inkişafında sosial infrastruktur, nəqliyyat və kommunal xidmətlərin rolu və turizm sənayesində inzibati prosedurların sadələşdirilməsi və stimullaşdırıcı tədbirlərin həyata keçirilməsi mövzusunda panel müzakirələr aparılıb. Turizm sektoru sahəsində fəaliyyət göstərən biznes subyektləri ilə dövlət qurumları arasında aparılan müzakirələrdə iştirakçıları maraqlandıran suallar cavablandırılıb və təkliflər dinlənilib. Tədbir çərçivəsində arıçılıqla məşğul olan sahibkarların istehsal etdikləri məhsullarının sərgisi təşkil edilib.